İzləyicilərimiz, sizlərə baxın, bu videoda bacardığım qədər yeni modelləri göstərəcəm. Qızıldan seçilməyən bijuteriyaları. Birinci modelimiz baxın budur. Toxunuşuna diqqətlə görür, baxın. Sep və qolbaqdan ibarətdir. Sepin uzunluğu 55 sm, qolbağın uzunluğu isə təxmini 22-23 sm-dır və rəngi getməyən məhsuldur. Qiyməti cəmi 22 manatdır dəst halında radirovkalı maldır. Bir modelləri tez-tez göstərirəm ki, yəni siz də yorulmayasınız. Baxın, ikinci məhsulumuz belə bir qolbaqdır, İtalyan qızıl rəng. Radirovkalı maldır, keyfiyyətləri çox əladır. Qiyməti cəmi 10 manata. Qolbağın uzunluğu təxmini 21-22 sm təşkil edir. Sonra üçüncü məhsulumuzu qeyd edim. Belə bir Rolex firmasına məxsus üzükdür. Baxın bu formada. Qiyməti cəmi 9 manatdır. Qeyd edim, bu üzüyün dəsti də mövcuddur. İstəsəz, yəni dəst halında da təşkil eləmək olar sizlər üçün. Üzüyün ölçüləri də 18-dən 20 ölçüyə qədər var. Sonra belə bir məhsulumuz var. Buta formalı. Baxın, bu formadır. YouTube izləyicilərimiz üçün bunu endirimə salırıq. 15 manat yox, cəmi 10 manata təklif edirik sizlərə. Radirovkalı məhsuldur. Ölçüləri 18-dən 20 ölçüyə qədər var. Sonra növbəti məhsulumuzu sizlər üçün göstəririk. Baxın, bu bir çox müştərimizə tanışdır bu məhsul. Sep və qolbaq dəstidir. Baxın, bu formadır. Buraları qaşlı deyil. Diqqətlə baxın. Yəni naxışlıdır. Yəni seplə qolbaq, sepin uzunluğu 55 sm-dır. Hicablı xanımlar da istifadə edə bilər rahat şəkildə paltarın üstündən asmağa görə. Qolbağın da uzunluğu təxmini 22 sm. Rəngi İtalyan qızıl rəng, keyfiyyətləri də çox əladır, radirovkalı maldır. Sonra sizə növbəti məhsulumuzu göstəririk. Belə bir Chopard sepdir. Öncədən deyirəm qiymətini 14 manat. Ortasında belə bir klonlandı. Baxın. İtalyan qızıl rəng. Yəni məhsulun keyfiyyəti çox əladır. Alan müştərilər hələ ki heç bir narazılıq bildirməyib. Deməli sepin uzunluğu 55 sm. Yəni yetərincə qalın sepdir. Baxın bu formada. Hansı məhsulu istəsəz, əziz müştərilərimiz, screenshot edib WhatsApp nömrəmizə ata bilərsiniz və bilmədiyiniz nə məlumat varsa, orada soruşa bilərsiniz. Baxın, sep qolbaq Chopard da, Chopardın sep qolbağı. Sonra növbəti belə bir məhsulumuz var. Qədimin qızıl modellərinə oxşar üzük sırğa dəstidir. Baxın, buna tək qaş modeldə deyirlər, gül modeldə deyirlər. Rəngi İtalyan qızıl rəngdir. Bijuteriyadır. Qiyməti cəmi 14 manatdır. YouTube müştəriləri üçün 11 manata vermək olar. Üzüyün ölçüləri də 18-dən 20 ölçüyə qədər var. Baxın bu formada. Və son modelimizi göstərirəm sizlər üçün. Deməli, bu adətən cavan xanımların zövqünə uyğun modeldir. Tiffany-nin sepi. Baxın, bu formada polad materialdır. Ortasında ürək var. Baxın, bu Tiffany-nin emblemidir. Gördüyünüz kimi forma. Polad material, keyfiyyət əladır, rəngi getməyən məhsuldur. Sepin uzunluğu təxmini 50 sm-dır. Qeyd edim, bu məhsulun həm də qolbağı da mövcuddur. Sep qolbaq bir yerdə dəst formasında 24 manata təklif edirik sizlərə. Yəni, məhsul suya, parfüma davamlıdır. İzlədiyiniz üçün təşəkkür edirik. Zəhmət olmasa bəyənib yorum yazmağı unutmayın. Hər birinizə öncədən təşəkkürlər.